Bu arada Amerika Birleşmiş Ştatları yeniden Gürcistan'a Rusya ile bərpa olunan hava yollarıyla bağlı sanksiya haberdarlığını tekrarlayıb. Gürcistan Prezidenti Salome Zurabişvili hava alaqalarının bərpa olunmasını təxribat adlandırıb. Maraqlıdır ki, Gürcistan hava yolları da buna cevap olarak hanım Prezident Salome Zurabişvili'ni bu hava yollarının istifadə etməsini qadağan edib ve onu persona non grata elan edib. Sizce Gürcistan ərazisinin 1/5 hissəsini işğal altında saxlayan Rusiyanın bu ölkə ilə bağlı planı nədir? Hörmətli izləyicilərin növbəti dəfə diqqətinə çatdırmaq istəyirəm ki, Gürcistan bizim üçün çox önəmli bir qonşudur. Biz Gürcistanla da bağlı o fikirdəyik ki, Gürcistan hökumətlərinin kim olmağından asılı olmayaraq Azərbaycan-Gürcistan münasibətləri yaxşı olmalıdır. Biz bir-birimiz üçün strateji tərəfdaş olmalıyıq və biz Xalq Cəbhəsi Milli Şura olaraq Gürcistanla yalnız yaxşı münasibətlərdən yanayıq və Gürcistanda demokratik islahatlar dərinləşəndə buna sevinirik. Orada müəyyən problem yaranında məyus oluruq. Gürcistanın haqq elədiyi kimi Avropa Birliyinə inteqrasiyasından yanayıq. Bütövlükdə regionun xilası üçün, Rusiyadan qurtuluşu üçün Gürcistanın Avropa Birliyinə namizəd statusu almağını çox istəyirik. Və Gürcistanda yarımçıq qalmış islahatların başa çatmasını, demokratiyanın tam bərqərar olmasını istəyirik. Çox təəssüf ki, bəzi orada demək, tərəddüdlü siyasətlər həyata keçirilir. Mən öncədən dediyim səbəbdən detallarına varmaq istəmirəm. O mövzunun detallarını buraxıram bizim hörmətli ekspertlərin, jurnalistlərin öhdəsinə. Mən istəmirəm ki, Gürcistan hökumətinin və müxalifətinin siyasətinə qiymət verim. Hesab edirəm ki, ona da Gürcü xalqı qiymət verməlidir. Sadəcə arzumu ifadə edirəm ki, təki Gürcistan islahatları dərinləşdirsin, Avropa Birliyinin Gürcistan qarşısına qoyduğu 12 şərti yerinə yetirsin və Avropa Birliyinə namizəd statusunu alsın. Bu, Azərbaycan və Ermənistan üçün də Avropa qapılarının geniş şəkildə açılmasına gətirib çıxarda bilər. Rusiya başa düşür ki, Gürcistandakı islahatlar biraz yerində saymağa başlayıb və ən müxtəlif motivlərdən asılı olmayaraq, deməli, Gürcistandakı siyasi qüvvələrin bir hissəsi, konkret müxalifət, iqtidarda olan Gürcü arzusunu Rusiyaya yaxın olmaqda ittiham edir. Əslində uzun illər Gürcistanda iqtidar və müxalifətin Avropa seçimi ilə bağlı konsensus olub. Yəni, Gürcistanda heç bir Rusiya pərəst partiyanın perspektivi olmayıb. Uzun illər bu belə davam edir. Hətta başa düşürəm, sizin də dediyiniz kimi, Gürcistan ərazisinin 20%-ni birbaşa Rusiya özü işğal edib, işğalda satır. Ona görə də Gürcistanda hansısa bir Rusiya pərəst siyasətin perspektivini düşünmək belə çətin idi. Amma son vaxtlar ki, Rusiya görür ki, bir tərəfdən özü sıxışdırılıb və hər bir xırda bir imkanı da özü üçün fürsət bilir. Ona görə də Gürcistanla avia daşımalığı bərpa eləmək istəyir. O biri tərəfdən də fikirləşir ki, görürlər, müşahidə edirlər ki, bir halda ki, Gürcistan müxalifəti Gürcistan hökumətini Rusiya pərəstlikdə ittiham edir, özləri də elə addımlar atırlar ki, Gürcistan hökumətinin sanki boynuna qoyurlar ki, onlar Rusiya ilə yaxşı münasibətlərə gəlib çıxsınlar. Və əlbəttə ki, Gürcistanın demək, belə bir həssasiyyəti var Rusiya qarşısında ki, 1 milyon Gürcü Rusiyada yaşayır. Cəmi 3,7 milyon Gürcistanın əhalisi var. 1 milyon da Rusiyada yaşayan Gürcü var. Ona görə də tam o əlaqələri qıra da bilmirlər və görünür burada hökumətin pragmatik maraqları da var ki, həm o əlaqələr qırılmasın, həm də açığı Gürcistan hökuməti axı Avropa Birliyinin demokratiya ilə bağlı bütün tələblərini də yerinə yetirmir. Öz aləmində ola bilsin manevr də eləmək istəyir Rusiya ilə bu əlaqələrdən. Rusiya da bundan maksimum istifadə edir və əslində Putinin özünün sərəncamı ilə 2019-cu ildə dayandırılmış aviareyslər bərpa olunub. O cümlədən Gürcü vətəndaşları üçün viza rejimi tətbiq olunmuşdu, onu da ləğv edib. Yəni Putin öz qərarını ləğv edib, nəyə nail olmaq istəyir? Bir tərəfdən Rusiyanın onsa sanksiyalardan üzülməkdə olan, tükənməkdə olan, müflis olmaq ərəfəsində olan, demək, avia daşıyıcılarını, havaçılıq şirkətlərini müflis olmaqdan xilas eləmək istəyir. O biri tərəfdən isə Gürcistanda özünə yaxın siyasi qüvvə formalaşdırmaq istəyir. Yəni, uzun müddət konfrontasiya siyasətindən sonra
Gürcistan'da hansısa bir Rusya pərəst qüvvənin ortaya çıxmağını istəyir. Ona görə də Rusya öz maraqlarına görə düzgün bir addım atır, bu öz maraqlarına görə. Gürcistan nə etməlidir? Könül istər ki, Gürcistan tərəddüdsüz Avropaya inteqrasiya siyasətini seçsin. Və yeri gəlmişkən, hesab edirəm ki, Gürcistanın Rusiya ilə aviasiya reislərini bərpa etməsinə Qərbin, həm Avropa Birliyi, həm ABŞ-ın sərt münasibəti həm də onunla bağlıdır ki, Gürcistan çox açıq şəkildə Avropa Birliyi seçimi ortaya qoymuşdur. Yəni, Avropa Birliyi seçimi ortaya qoyduğuna görə Avropa Birliyi ilə assosiasiya sazişi var, Avropa Birliyi ilə vizasız gediş gəlişi var, Avropa Birliyi ilə prinsipcə üzvülüş bəyanatı alıb, konkret olaraq namizədlik statusu verilməsə də, amma vəd olunub ki, bu şərtlər yerinə yetiriləndə Gürcistana Avropa Birliyinə üzvlüyünə namizəd statusu veriləcək və görünür onun üzərində müəyyən beynəlxalq öhdəliklər var ki, öz xarici siyasətini Avropa Birliyi ilə uyğunlaşdırsın. Çünki məsələn, bilirsiniz yəqin ki, Azərbaycanla Rusiya arasında aviasiya daşımaçılığı çox möhkəm sürətlə davam edir. Təkcə Azal və Azərbaycan şirkətləri həyata keçirmir. Həftədə səhv eləmirəmsə 130 reys var Rusiyanın müxtəlif şəhərləri ilə Azərbaycanın müxtəlif şəhərlərinin arasında. Onların xeyli hissəsini Rusiya şirkətləri həyata keçirdir. Və təkcə Moskvadan, Peterburqdan yox, deməli Mineralni Vodudan, Soçidən, Novosibirskidən, Tümenindən, Surqutdan, Samaradan, ən müxtəlif Rusiya şəhərlərindən Azərbaycana aviya reyslər var və onların bir hissəsini Azərbaycan şirkətləri həyata keçirdir, bir hissəsini də Rusiya şirkətləri həyata keçirdir. Və Azərbaycana o tələb qoyulmur. Ona görə mən güman eləyirəm ki, Rusiyaya qarşı hal-hazırda Rusiya ilə Gürcistanın aviasiya daşımaçılığını bərpa eləməsinə ABŞ və Avropa Birliyinin sərt münasibəti onunla bağlıdır ki, görünür, Gürcistan elə bir prosesə girib ki, Avropa Birliyinə namizəd olaraq, o cümlədən NATO-ya namizəd olaraq, Gürcistan müəyyən öhdəliklər götürür. Avropa Birliyi ilə, NATO ilə öz siyasətini sinxronlaşdırmaq öhdəliyi götürür. Və ona xatırladırlar ki, bu öhdəlikləri yerinə yetirməlisən. Mən ümid edirəm ki, Gürcistan hökuməti, Gürcistanın Avropa Birliyi və NATO-ya inteqrasiyasına xələl gətirən hərəkətlərə getməyəcək. Bunu çox həm istəyirəm, həm də ümid edirəm ki, bu belə qutaracaq. Çünki açıq-aşkar burada Saloma Zurabaşviliyə haqq verməmək mümkün deyil. Onun dediyi kimi Rusiyanın burada təxribatı görülür. Faktiki Gürcistanı Çindən qarışdırmaq cəhdləri var. Gürcistana ilk baxışda sosial baxımdan sərf eləyən təklif irəli sürürlər. Fikirləşirlər ki, elə təklif irəli sürək ki, hökumət üçün ona imtina eləmək çətin olsun. Çünki sosial baxımdan əlverişli, dedim ki, 1 milyon Gürcü yaşayır Rusiyanın müxtəlif şəhərlərində. Amma eyni zamanda bu Gürcistanın, bütövlükdə Gürcü xalqının, orada yaşayan xalqların hamısının bir konsensusu var ki, Gürcistan Avropa Birliyinə və NATO-ya üzv olsun. Yeri gəlmişən NATO üzvlüyü vədə verilib Buxarest sammitində Gürcistana və çox böyük işlər görülüb. Gürcistanın Avropa Birliyi və NATO-ya inteqrasiyası üçün çox böyük pullar xərclənib. Bunu da demək lazımdır. Avropa Birliyi çox böyük pullar ayırıb Gürcistanın Avropa Birliyinə namizəd kimi bir formalaşması üçün, oradakı islahatlar üçün. İndi yolun yarısı keçilmiş, orada tərəddüd yaratmaq ki, Gürcistan da başlayıb Azərbaycan kimi siyasət həyata keçirəndə onda əlbəttə ki, suallar yaranır. Çünki Azərbaycanla bağlı məsələ aydındır. Azərbaycan hələ də Avropa Birliyinə inteqrasiya vədini səsləndirməyib. Çox açıq şəkildə İlham Əliyev hələ də Rusiyanı müttəfiq görən bir siyasət aparır. Bütün dünya Rusiyanı, belə deyək də, batmasını, iflasını müşahidə edən bir zamanda İlham Əliyev Rusiya ilə müttəfiqlik haqqında saziş imzalayıb, amma Gürcistan tamam başqa siyasət aparıb. İndi bugün gəlib Azərbaycan kimi siyasət aparmaq istəyəndə onların müttəfiqlərində etiraz yaradır. Ona görə də əlbəttə mən təəssüflənirəm ki, Gürcistanın avrointeqrasiya kursuna mani olan belə hallar çıxır ortalığa, amma ümid edirəm ki, Gürcistanın hökuməti, müxalifəti, Gürcü xalqının Avropa arzusunu nəzərə alacaq və Gürcistan avrointeqrasiya kursundan yayınmayacaq və Azərbaycanın da maraqlarına bu uyğundur. Azərbaycanın maraqlarına uyğundur ki, Gürcistan demokratik bir ölkə olsun, hüquqi dövlət olsun, avrointeqrasiya demək kursunu sədaqətli olsun və özünün bu
islahatları ilə, Cənubi Qafqazdakı öncül mövqeyi ilə Azərbaycan və Ermənistanın da Avro inteqrasiyasına hardasa bir yardım etmiş olsun.